Müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümumili lideri Heydər Əliyevin vəfatından 17 il keçir. Uşaqdan böyüyə hər kəs xalqımızın ümumili lideri Heydər Əliyevin məzarını ziyarət edir. Bugün biz Azərbaycan Vətən Müharibəsi veteranları Ulu Öndəri andıq. Heydər Əliyev, Ulu Öndər Heydər Əliyev qurub etmədi, o qurub getdi. Onun qurduğu müasir Azərbaycan möhkəm əllərdədir və bugün Cənab Prezidentin, Ali Başkomandanın rəhbəriyyəti altında Azərbaycan ordusu, müzəffər Azərbaycan ordusu böyük qələbələr qazandı. Biz fəxrlə bugün gəldik, Ulu Öndəri ziyarət elədik və qəlbimizdə hər birimiz dedi ki, Ulu Öndər ruhun şad olsun. Allah rəhmət eləsin. Biz bugün ziyarətə gəldik. Belə bir insanın ziyarətinə gəlmişik ki, bu Azərbaycanı yığa bildi, birliyi elan elədi. Bu estafetanı da göndərdi, verdi bizim Ali Başkomandanı İlham Əliyevə. Biz xoşbaxtıq ki, biz belə bir dövlətdə yaşayırıq, Azərbaycanda yaşayırıq. Allah rəhmət eləsin. Biz bugün gəldik ümumilli liderimizi almağa. Allah ona rəhmət eləsin, onun ruhu şad olsun ki, bugün biz qələbə bayramını qeyd edirik, qələbə günlərimizi yaşayırıq. Çox qürur verici bir məsələdir bu məsələ. Bu müharibə bütün küsürləri barışdırdı. Qonşuluqda küsürlük olan, qıraq-bucaqda küsürlük olan, birinin uşağı qazi oldu, birinin uşağı şəhid oldu. Hamı bir yumruq kimi birləşdi cənab prezidentin ətrafında. Çox fəxr edirik, qürur hissi keçiririk. Azərbaycan xalqının tarixində Ulu Öndərin yeri əvəz edilməzdir. Bugünkü gəlişimiz xüsusən gözəldir. Bugün biz Ulu Öndərin qəbrini ziyarət edərkən baş əydik və qəlbimizdə bir kəlmə işlətdik. Rahat yat, çox rahat yat. Sənin arzuların, sənin niyyətlərin cənab prezident tərəfindən həyata keçirildi. O arzular ki, Qarabağla bağlı idi. Ali Başkomandanımız, cəsarətli sərkərdəmiz, bizim prezidentimiz cənab İlham Əliyev tərəfindən həyata keçirildi. Çox rahat yatqına Ulu Öndər. Və bundan sonra da Azərbaycan daha da çiçəklənəcək. Bizim bura gəlməyimin səbəbi ondan ibarətdir ki, borcumuz var Heydər Əliyev Ulu Öndərə. Onu gətirək qaytaraq. Biz ona minnətdar olmalıyıq. Çünki bu müharibəmizin başı üstündə deyilən Ali Başkomandanımız. Bu günləri ümumi lider Heydər Əliyevin anım günüdür, 17 illik idi. Allah ona rəhmət eləsin. Yəni onun vaxtında biz döyüşlərdə çox olduq. Onun orduya dəstəyi yaxşı oldu. O gələndən sonra bizim ordu gücləndi. Yəni o vaxt ki, Ali Başkomandanlıq yox idi. O gələndən sonra hər şey düzəldi. Allah İlham Əliyevin də canı sağ eləsin. Qarabağ torpaqlarımızı bir yerdə ordumuzdan aldılar. Allah onlara can sağlığı versin. Ordumuza, rəşadətli ordumuza. İndi bugün də gəlmişik ki, Heydər Əliyevi ziyarət edək. Bugün Ulu Öndərimizin anım günüdür. Biz də bir Qarabağ qazisi olaraq bizim də boynumuzda borcumuz var ki, bugünkü gündə Ulu Öndərimizi yad edək. Bugün fərəhli, ondan da əlavə fərəhli bir gündür ki, İlham Əliyev, Heydər oğlu Azərbaycan torpaqlarını işğaldan azad etdi. Biz Qarabağ qaziləri də bugün üzümüz ağdır. Biz həçansa biz buralara ziyarətə gələndə baş aşağı gəlirdik. Amma bugün fəxrlə deyə bilərik ki, bizim övladlarımız, nəvələrimiz, oğlanlarımız Azərbaycan torpağını erməni işğalçılardan azad etdi. Bizim üçün də fərəh duyucu bir gündür bugünləri. Mən də öz növbəmdə bütün Azərbaycan xalqının qələbə münasibəti ilə təbrik edirəm və əlbəttə ki, ağsaqqallarımız, hansı ki, Qarabağ qazilərimiz, fəxrimiz, yəni böyüklərimiz dediyi kimi, biz də özümüzə borc bilirik. Heydər Əliyevi gəldik, ziyarət elədik, ruhuna fatihə oxuduq. Allah mərhum prezidentimizə rəhmət eləsin. Sağ olsun ki, İlham Əliyev cənabların bizə əmanət qoyub gedib və cənab prezidentimiz İlham Əliyev biz gənclərə, biz ürəyi Qarabağla döyünən bütün insanlara şərait yaratdı ki, biz işğalda olan bütün torpaqlarımızı azad elədik Allahın izni ilə və bütün dünyaya sübut elədik ki, yeganə xalqıq ki, 10 milyon döyüşçüsü oldu və millət olaraq hamımız qazi sayılırıq, hamının əməyi əziyyəti var, istəyir duası ilə, istəyir əməli ilə, istəyir yardımı ilə, hər bir şeylə. Onun qurduğu ordu bugünkü gündə bizə qələbə yaradıb. Çox sevinirik, xalqımızı təbrik edirik, şəhidlərimizə də Allahdan rəhmət diləyirik, qazilərimizə can sağlığı
diləyirik. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Bugün gəlmişik Heydər babanın Heydər babanı ziyarət etməyə. Allah rəhmət eləsin. Onun qurduğu ordu bir gün bizə zəfər çaldı. Çıxışlarının birində inanıram ki, mənim axıra çatdıra bilmədiyim taleyə yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm deyən Ulu Öndər, onun layiqli davamçısı İlham Əliyevə Qarabağı vəsiyyət edərək dünyaya gözlərinə bəd olaraq yumdu. Ulu Öndər, ruhum bugün şaddır. Sizin qurduğunuz dövlət, sizin yaratdığınız ordu bugün Azərbaycan xalqına zəfər yaşatdı. Qarabağ Azərbaycandır. Kəmaliyyət Əyərqızı, Orxan Elxanlı, Səs TV.